Gənclərimiz üçün çox müsbət irəliləyişə səbəb olacaq. Çox belə deyək, böyük bir töhfə verəcək bir forum gözləyirik və hamımızın müraciətini və iştirakını və birbaşa töhfəsini gözləyirik. İştirakçı, daha pluralist, vətəndaşlıq dəyərlərini özündə əks etdirən Azərbaycan vətəndaşlarının, daha doğrusu Azərbaycanlı vətəndaşların forumu olacaq. Bu forumda bura gəlməklə, bura toplaşmaqla hər bir Azərbaycanlı vətəndaş, vətəndaşlıq dəyərlərini bölüşən gənclər xalqımıza öz töhfələrini verəcəklər. Biz burada Azərbaycan Xalq Cümhuriyyəti İslam dünyasında ilk parlamentar demokratik respublikanın o zamanlar təxminən bir əsr bundan əvvəl mənimsədiyi vətəndaşlıq dəyərlərini müzakirə edəcək və eyni zamanda bugünün reallıqlarını müzakirə edərək onları bir-birlə müqayisə edəcək və bundan sonraki yol xəritəmizi Azərbaycan gəncliyi olaraq xalqımızın rifahını yüksəltmək üçün gəncliyi cəmiyyətdə daha fəal mövqeyi gətirə bilmək üçün bundan sonraki yol xəritəmizi müəyyən edəcək. Seninlə iyi arasında böyük bir fark var. Benimle senin aranda kocaman bir fark var. Kötülə benim aramda irice bir fark var.